Gözəl görmüzü təbrik edir, Allah xoşbəxt eləsin deyir. Bəli, valideynlərin gözü aydın olsun deyir. Heç olsun Yelçin qardaşımız, bir gözəl günü təbrik elədi. Allah xoşbəxt eləsin deyir, elə də gözəl sağlıqlara keçək, Allah gözəlliyi qismat eləsin. Mən də hər də bu gözəl gündə sevinən bəyimizin, Pərviz bəyimizin elə də Nura xanımın əmrlərinə, mamalarına can sağlıq arzu edirəm. Elə də dayıları, xanaları var olsun, əlbəttə ki. Mən istəyərdim elə ilk öncə əmləri, mamaları dəvət edək, onlardan gözəl günə xeyir qalaq. Yəqin onların da bir gözəl tövsiyəli var, gözəl təbrikləri olar inşallah. Elçin əmsi, bəli, dəvət edək. Ailəvidir, bəli, burada müşavə xanımla, özünün xanımla. Elə də Allah rəhmət eləsin keçənlərə, elə də ki, İrşad əmsinə Allah rəhmət eləsin. Asim əmsi, Turan əmsi, Nuran əmsi, İsmail əmsi, Eldar əmsi, İlqar əmsi, Lubu əmsi, bəli. Bir də Nubzar əmsi. Əmrlər yaxınlaşar inşallah, mamaları da dəvət edək, buyursunlar. Bəli, bəli, bəli. Bəli.
Değerli kadasınlarım ben, Nayna maması burada, Meksak kardeş de burada inşallah. Kene güzel günü tebrik ederler. Sonam maması Nazan Sarıgı, Eladon hayat yoldaşı Füzuli kardeşimiz de buradan davet edilir. Yasemin mamasını davet edilir. Eşk olsun emirler dayılar. Eladon kadasınlarım ben, Füzuli, bəli, bəli, Füzuli kardeşimizi burada görür. Duysun. Bəli, dəyərli əmrlər, mamaları mən dəvət elədim. Yaxınlaşanlar inşallah ilə mamalarımla gözəl sözlər qaralaq onu elə ki, onun kimi də əmrlər gələr. Buyursunlar. Allah xoşbət eləsin, oğul qız dostu. Xoşbət olsun. Allah xoşbət eləsin. Elçin bəy sən qaçmışdı. Yəqin səsiniz yaxşı çatmır qardaş bu əmrlərə. Asil əmrlərdən buyurun, hər kəs dəvət edir. Tural, Nural, İsmail, Nuqzar, Eldar, İlqar, Lugu, kimlər var xaş olunur əmrlər? Hər bir Zubayr balalarınıza qismət olsun, gözəl günlər, toyu saxlar inşallah. Mən də təbrik edirəm. Mən qaynım Namıqın gözlərinə aydın olsun. Allah canını sağ eləsin. Nəvənin ətəni kökən olsun Ali inşallah. Allah xoşbət eləsin. Xoşa qarşısın. Bir-birinə başa düşənlər olsun. Allah xoşbət eləsin. Həli, dəyərli əmrlərdən dəvət elədik. Buyursunlar, bir gözəl gün təbrik eləsən inşallah. Bir barəşdə, gözəl günə bir daha. Əmrlər, buyurun. Əlbəttə ki, Allah xoşbət eləsin. İndi gözəl əmələrdən gələn inşallah sizlərdən yaxınlaşanlara məqsəd qardaş. Yəqin ki, buyursunlar, fizimi qardaşlar. Buyurun, hər biriniz. Gözəl əmələr, bəli, buyurun. Thank you.
başkalık çoktayım. Çok sevenler güledim ya, sevenler kalandayım. Sevenler kalandayım. Oyna seni ziyaret, hem de seni yardım, hem de seni yardım. Doğrasam da duymam, görsem ben duymam, görsem ben duymam.
Sepitin'in güzel günü. Bellerimiz eşk olsun. Allah hoşbəxtlik sıfat eləsin. Gələk əminlər, babalar sözünü dedi. İndi mən sizlərdim dayıları, xanaları dəvət edək güzel günə. Onlardan da bu güzel günə xeyir dualar. Bir daha Allah hoşbəxtlik sıfat eləsin. Elsən dayısını mən dəvət elədim. Eyvaz dayısı, Qəşəm dayısı, Elnur dayısı, eşk olsun dayılar, xanalar. Əlbəttə ki, dəvət edək. Qaynabı dəvət edirik. Səbər xalası, Natəş xalası, Nalə xalası, Fiyalə xalası, Məhbub xalası, Səmən xalası, Nailə xalası. Eşk olsun dayılar, elə də xanalar. İnşallah yaxınlaşanlar, bu gözəl günü təbrik edənlər əlbəttə ki, buyursunlar. Bəli, dəvət olunan qanaslar mən dayılara eşq olsun. Elə də xanalar da burada görək inşallah. Buyursun. Allah xoşbəxt eləsin. Sonra ələk istəyir kimi olsun. Xoşbəxt olsun. Bəli, elə də zəhət xanalarından da söz demək istəyən olanlar inşallah. Buyursunlar. Əlbəttə ki, Allah xoşbəxt eləsin, gözəl günü. Nəməşəm qardaşımız məqsəd, buyursun gəlsin, gözəl əmələrdən. Buyurun.
O da güzel gün tebrik eder inşallah. Famil kardeşimiz buyursun. Bizim de hücumlar her bir insanlar canı sağ olsun. Her bir insanlar canı sağ olsun. Her bir ülkesin. Ayasında bir güzel günler sıfat edersin. Ben de bacımaktan bu yıla albat tekinim. Beyler tabii ki dedim. Beyler isteyen kime? Beyler isteyen kime? Beyler isteyen kime? Biz de büyücü günlerden kaynak. Neye gelmişiz buraya? Diyev kimliğe güzel günler. Biz isteyen insanlar gel. Böyle de kadar hafşar güzel günler. Efendim, eşkısı değerli konuklar. Güzel dalmalarda gelsin, buyurun. Damanımda gülüş var, yüzünüm batar yazar. Limon, hayvan duyar emri. Yüzüm değişik var, damanımda gülüş var. Yüzünüm batar yazar. Thank you.
Güzel insanlar, Namik kardeşimizi ve hepsinin atasını, dostları, pazar yolbaşları buradadır. Ailevi, ben onları davet etmek istedim. Onlardan güzel günü xeyir doğmak. Ayaz kardeşimiz, Qara, sahib, ailesiyle bir yerdədir, bəli. Buyursunlar, bu güzel gündə onlardan xeyir doğa əlbəttə ki lazımdır. Buyurun. Ailənin gözəl insanları buyursunlar, ürək sözlərini əlbəttə ki təqdim etsinlər. Buyurun. Xoşbəxt olsun, xoşa yazın. Xoşbəxt olsun. Xoşbəxt olsun, yar yanından bəxtli olanlı olsun. Kardeşimiz, Elvi kardeşimiz buyursunlar. Bu güzel günü tabiçilerini çatdırırlar. Buyurun. Fəri, inşallah Allah xoşbəxt eləsin güzel günü. Yoxsa kardeşimizden değerli, güzel namək hər kardeşimiz buyur. Thank you.
Həqiqətən dəyərli həm qonaqlar, həm gözəl sənətkarlar, gözəl günümüz bir daha mübarək olsun. Yenə də mən istəyərdim ailənin gözəl insanlarından Bənikir və Asim qardaşım Sarana dəyək, onu dəvət edək, gözəl gündə ailəvi buradadır, bəli. Sabir şanamız da burada, başımız da burada. Dəvət edək, onlardan da gözəl gündə xeyir dualar. Asim qardaşımız ailənin, bəli, kirməsi buyursun. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, kirvə. Ömür boyu gözəllik, sevgi, bir-birinizə gözəlliyiniz, öz gözəlliyiniz, özünüz üçün olsun. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun, yaradın olsun. Bəli, eşq olsun dəyəri kirvələrə, gözəl nəğmələriniz gəlsin. Mübarətlər bir daha, buyurun. Thank you.
göstərdik. Məqsəd qardaşımızdan, gözəl nəğmələrdən olan Tanrı Türkiyə yar olsun. Bəli, inşallah gözəl mahnılardan gözəl toy keçər Allahın köməkliyindən, elə də sizlərin köməkliyindən. Bir daha bəyimiz xanımına Allah gözəl gün qismət eləsin deyək. Mübarək deyək, əlbəttə gözəl günə. Tabii ki, Allah hoşbaxt eləsin gözəl günümü. Buyurun. Eşk olsun sənətkarlar. Abi kardeşimiz ben davet edin buyursun. Ondan da hayırlı olmak. Bu güzel günü elbette ki buyursun yakınlaşsın.